Bərdədə evi yandırılan və az yaşlı qızı bıçaqlanan qadın hadisəsinin təfərruatları barədə danışıb. Qadının APA TV-nin yerli bürosuna verdiyi məlumata görə, hadisə baş verməzdən öncə 29 yaşlı Şikarnurəddin oğlu Abdullayev gecə saatlarında boşanmaq üzrə olduğu həyat yoldaşı Cəmilə Firdovsi qızı Kərimovanın evinə gəlib. Ona fiziki zor tətbiq edərək döyüb. Daha sonra həyat yoldaşına bıçaqla xəsarət yetirmək istəyərkən, bıçaq onun 9 yaşlı ögey qızı Fatimə İsmail qızı Orucovanın sağ qoluna dəyib. Əri tərəfindən fiziki zor tətbiq edilən qadın qonşulara kömək çağıryıb. Qonşuların gəldiyini görən Şikər Abdullayev hadisə yerindən qaçıb. Ögey qızına xəsarət yetirən Şikər Abdullayev bununla da kifayətlənməyib. Cəmilə Kərimova qızını xəstəxanaya apardıqdan sonra Şikər Abdullayev yenidən həmin ünvanə gələrək evi yandırıb. Şikər Abdullayev Cəmilə Kərimovanın ikinci həyat yoldaşıdır. Son vaxtlar onlar arasında tez-tez ailə münacaşəsi baş verirmiş. Cəmilə Kərimova iddia edir ki, həyat yoldaşı qeyri-qanuni olaraq başqa qadınla yaşayır və onların Cəmilə Kərimovdan tələbi odur ki, evdən çıxaraq evi onlara versin. Həyat yoldaşının evini yandıraraq ögey qızna bıçaqla xəsarət yetirən şəxs artıq hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.